dağınıq evlərimizin, bəzən səbirsizliyimizin, bəzən baxımsızlıq, bəzən yuxusuzluğumuzun, sevgi ilə baxan gözlərimizin, gülüşlərimizin, xoşbəxtliyimizin dadının, müqəddəs hisslərimizin adının, böyümə səbəbimiz və bitməyən qayğılarımızın, həyəcanımızın, narahatlığımızın və ən nəhayət nəfəs almağımızın səbəbkarları. O kiçik canları ilə bütün bunları bacaran professionallığınız, o kiçik bədəndə böyük sevgi dolu, təmiz qəlbiniz, o kiçik canları ilə bütün bunları bacaran professionallığınız, o kiçik bədəndə böyük sevgi dolu, təmiz qəlbiniz, daim gülən gözləriniz və bəzən hətta sizə uzanan əllərə rağmən sevməkdən vaz keçməyən ruhunuz, rəngarəngliyiniz, enerjiniz və bütün pisliklərdən uzaq mənəviyyatınız. Sizdən örnək almalı bütün yaradılış. Sizinlə sizin qədər möhtəşəm bir dünya üçün şükr etməli insanlıq. Məsumluğunuz və saflığınız qədər həqiqət olmalı bütün görünənlər. Səmimiliyiniz və içtənliyiniz qədər təmiz olmalı bütün yaşanan duyğular. Say-say bitməyən mükəmməlliyiniz və qısaca varlığınız üçün sizə təşəkkür edirəm mənim şirin körpələrim. Öncə bir ana kimi, sonra sizin pediatrınız kimi öpürəm hər birinizi bağrıma basıram. Bayramınız mübarək olsun. Mama shark do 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 mama shark do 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 mama shark do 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 mama shark papa shark do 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 papa shark do